Assalomu alaykum, kanalimizga hurmatli obunachilari va aziz yurtdoshlar. Bugungi roligimizda Urganch shahrimiz markazida yangi qurilgan 4 qavatli binoni 3-chi qavatida 58 kvadrat metr bo'lgan kvartira bilan birgalikda batafsil ko'rib, birinchidan tanishib o'tamiz aziz yurtdoshlar. Orientirni tushuntiradigan bo'lsak, bandaning obosini kadastr SMB ko'cha berimiz. Hurmatli obunachilar, bu SMB 7-dan yo'limiz, bandaning Shavot kanali. Hurmatli obunachilar, ajoyib mestada. Bandaning Shavot kanali. Bana chapa bir 150 metr yürüb çəpə gəlsək, Dehqan Bazar, bəyanımız 55 dükkan tərəfə gedən yolumuz. Mesa, umman gəlb buluşum ikən, şəhərin əcaib mesasında, mərkəzində, bağça, məktəb, su, sivet, qazdan, transportdan, bazar, balinisa, magazin, iş nə odan mamuk. Əcaib çox kim mesada əziyyət daşlar. Mesa, umman gəlb buluşum ikən, narxam zor baxada, remontdan çıxdırdı, təyyarı girib yaşayan əziyyət daşlar. Narxını video zamanda yazıb qaldıramız. Kiməsə qızıq bu adam olsa telefon qazanızda premium mülkiyyəsinin yanına alıb gələmsə əzizlər, özü bilən sodalaşıb ala verəsizlər. Tanı getdik isə kvartiramızdan birincidən bətəfsir görüb danışıb ötəmiz. Ən hörmətli abunəçilər, 3-cü kvartam yetib gəldik. Bir kvartda 4 xanadanlı əzizlər, yəni podizlərim akuratlı, ayaq teyləri mramor, divarlar natonli fon, işlərim əcaib işlərlə, dəmir işlərlə qoyulğan. Şuğun tərəfimizdə kvartirayla. Öncə bismillahir-rahmanir-rahim deyib girəmiz. Girəndən yerimiz ayaq teyləri kafe bölümündən. Girgən yeri bir an tərəflər ayaq teyli, poli, laminat, pol. Eşiklər həmməsi MDF, iki ana ibarat 58 kvadrat metrədə cəyləşqən. Bir an çəpimizdə ilə avtomatla oynatılın əziz yurtdaşlar. Divarlar poli, adnatoni, fon həmmir. Bir dənə rakamirlə qoyulan çətlərinə kafe qılınqa akurat niqılıb. Su, süvet, qazından mamus yox. Şəhərinin ən əcaib mesasıdır əziz yurtdaşlar. Dekkan bazar ayaq yerdə cəyləşqən SMB köçədə. Yəngi xulqan binanın 3-ci qvatanda. Birimizin aşxanamız, işlərimiz, karonlar işlərim, unatılqan akurat neşiklərindən. Birimizinə 2,5-a 560 əzmədə şişən kuhin imibəl, qaz plitə, kir maşinin, xaladın etlərə çək qoyulan əzirdaşlar. Əgər şu yazıqan baxada satılıqan bu əzirdaşlar, şübəcləri qaladı. Olmasa alınadı əzirdaşlar ilə. Bir də akurat yazıları bax. Ayətliyinə girənləri düşərgən balkondan iyə. Yine balkonun akvaplastik ambarına eşikləri bala sinyalara unutulgan bir de fartıqları kalınga hürmetli abunəçilər kuhin nimi birlərəm əcaibindən unut qalı biçikələr bax, qaz plitələrəm əcaibindən qalı xaladını, kir maşınları kir maşını hələ tazə əkən zürtaşlar bir de ilə atapliniyası unutulgan Arbek firmanəki dokumentin nəsini stalizatorları ilə həmməcəl Cahiləri cahində xürməz davranışlar. Demək o cahiləri bax, patologlar not enjoy. Mesası zor, su, sivet, qazdan, baxca, məktəb, əbdikə, balinisa, bazarı işlə odan mamur. Dehqan bazarını yangına səz yurtdaşlar. İki xanalı kvartirəni. Narxam zor, əcaib mesa. Mesası zor. Ablası qadasını yanında xürməz davranışlar. Birimizin zal cahı 3-5 vatmış əzmədə şişən. Prinsla onatılqan. Səz yurtdaşlar ilə. Divarlar, natonik fon, patologlar, natijoy, kənizlə qısılgan, lüstralı asılgan, televizorları bax, jalizlar asılgan, aynı plastik şamlarından akvarat yazılıqlarım qoyulgan xürmət havacılar. Eğer yazılgan baxadan qaytaladan olsa, nəsələri alıb getirədik əziz yurtdaşlar. Kim edir? Cahi yakadan olsa əziz yurtdaşlar, telefon qılsanızla, priyamın mülkiyyəsini yanına alıb gələmiz, özü bilən gəlişib ala verəsiz əziz yurtdaşlar. Hər birimiz spalnicayımız 270-560 əzmədə şişən divarlar, natonli fon, jalüzlə asılqan, akvaradiyatorları bağ, bədəniyyə tezor üçün rəziyyətkə caylarına bağ, xürmətlə bacım. Patologlarım min natijor bolqan əkən, kəninizlə qısılqan, xürmətlə bacım, cayımız akuratnik əkən. Natonli fon, akuratnik cay, fəzli çıraylı caylardan bərək. Və də aynalarımız işləri, plastik qamlarını həmməz aynalarımızdaki. Bir sanuzilimiz, ayaq teyləri, divarlarda, patolog kafe, patologlar natijor, kənizlə qısılgan, qala gerləri bağ, vanna, rakayna, unitazlarına qoyulgan, xürmətli abunəçilər, həmməz tatlıza, yəni. Bir restorlara qoyulgan, real firma ki, xürmətli abunəçilər, əcaib, hətib akuratniklik qoydu. Bir dənə su şirkəli mestası, əziz yurtdaşlar, onun atıb əzəyinizlə buladək. Xürmətli abunəçilər, əziz yurtdaşlar, kvartiramız cələşqəyində istətib ötədən bulsaq, Dekkan bazar, yakın yerdə cəyləşqən, SMB köçədə əziz yurtdaşlar, Allahsızın kadastrıla yakın yerdə cəyləşqən. Yəngi qurulqan binanın 3-ci qavatında 2 xanalı 58 kvadrat metrə cəyləşqən.
qoyduramız. Narxına gələn bolsaq, narxını video danında yazıb qaldıramız. Əgər kim qızı qalan bolsa, telefon nömrələrini qoyarız. Telefon qızansa prema mülkiyyətinin yanına alıb gələmiz öz yurdaşlar. Mülkiyyətinin özü bilən gəlişib ala qarəsizlər. Narxam zor. Əcayib baxada, hürmətli abunəçilər. Birinə baxalarına həmmə belədir. Əcayib mesta, center, şəhərinin zor mestası öz yurdaşlar. Həm yengi dom, su, sivet, qazından, transport, bağça, məktəb, mağazin, restoran, heç nə odan manması yox. Xalağa nərsəniz bazı yurdaşlar, şəhərinin mərkəzində. Əgər videomuz yaqqan bursa, like basıq qoysanızla. Videomuzu yeni arkadaşlar için sizlere yeni videodan takdim kalırız. Hemen yasa olup salam verdik. Dilimiz ki yeni rolümüzde görüşünce hayırlı kalırız.